Salam, xoş gördük əziz və hörmətli, çox dəyərli izləyicilərimiz. Bu günlərim qonaq saatı verilişimlə gözəl aktyorumuz, gözəl sənətçimiz Novruz Qartalın yanındayıq. Biz onun qonağıyıq bu günlərim. Novruz müəllim bizə öz həyatı haqqında nələri danışacaq. Novruz müəllimi daha dərindən tanımaq istəyirsinizsə, o zaman bizi izləyin. Xoş gördük Novruz müəllim. Sağ olun, var olun. Xoş gəlmişsiniz bu gözəl bulvarımıza. Sizi salamlayıram. Minnətdaram ki, siz gənclər, biz yaşlı sənətkarları unutmursunuz. Hər an yanımızdasınız. Bunu mən səmimi deyirəm, başımız ağrıyanda da başımızın üstünü kəsirsiniz. Bir, çatışmayan işlər də olanda başımızın üstünü kəsirsiniz. Sağ olun, mən sizə, bütün bu jurnalistlərə, Əvlad müəllim başda olmaqla hamınıza dərin təşəkkürümü bildirirəm. Sağ olun, var olun. Novruz müəllim, neçə yaşınızdan bu sənətdəsiz? Mən demək olar ki, 20 yaşından. 20 yaşına qədər mən orta məktəbdə oxuyanda da mən bu dram dərnəyində zadında olurdum, öz fəaliyyətdə. Orada çıxışlar eləyirdim. Orada ilk mənim çıxışım mən orta məktəbdə oxuyanda Vaqif dramasını qoyurdular və mən ora dəvət elədirəm vəzir roluna. O da yaxşı alındı. Özüm də biraz həmişə şuluq olmuşam. Məsələ, dərsdə də sən dərs oxuyan da olmamışam, çox dəcəl olmuşam. Hansı dərs çətin olanda o vaxt odun peçi yandırırdılar məktəbdə qış aylarında. Mən də bu dərsi bilmirəm, baxır. Keçirdim bayra, bir əski parçasını peçin ağzına basırdım, düşdü çərdə olurdu. O gün dərs olmurdu. Axırı sonra bildilər mənə, direktorimiz vardı, Kərimov. Uğulda saxlayırdı məni, saatlarla. Amma siz təsəvvür edin ki, mən bu... O vaxt Mirzə Əliyev adına Azərbaycan Dövlət Teatr İnstitutuydu. Mən 66-cı ildə orada daxil olanda elə oldu ki, artıq mən teatrda da işlədim, qastrol səfərinə getdim. Mən məktəbə, məni oxuduğum məktəbdə tələbələrlə, şagirdlərlə görüş elədilər. Başladılar mənə tərifləməyə, belə Laçı tələbəmizdir, belədir, filan, həmişə 5 alırdı. Mən də qayıtdım, deyim, düz deyir. Həmişə bu Kərim müəllim məni uğulda bir qışını saxlayırdı. Uğunub, gedirdilər, görür, aya deyir, Nurdun müəllim, yenə başladın. Deyirəm, yox da düzünü deyək də. Elə bir şey oldu ki, inanın, belə Allah elə nəvzi rəhmət eləsin, bizim kənddə bir yaxşı oxuyan uşaqlar vardı. Məsələn, onlar qazeti oxuyurdu. Mən oxuya bilmirdim, hüccəliyirdim. Atam demiş ki, mənə deyirdi, səndən adam olmayacaq, səndən mal oturan olacaq, sən nə bilim bir olacaqsan. Sən görürsün, hər şey tərsinə getdi. İndi mən o boyda rollarda sözlər yadımdadır. Hamısını mən elə bil ki, bu mənə sonradan nəsə bir istedad gəldi mi, əvəz gəldi mi, nə gəldi, yaddaş gəldi mi. Bax belə, görürsünüz, artıq 50 ildən çoxdur səhnədəyəm. Oynadığım rollar da göz qabağındadır. Həyat da fırlanır, fırlanır. Novruz müəllim, sənətə gəlişinizdə sizə mani olan insanlar oldu mu? Yəni, ailədə mi deyim, evdə mi deyim? Yox, yox, doğrudan yox. Aləm deyir, nə olur olsun, ali məktəbə daxil olur. Bu olsun. Mənim müəllimlərim də həmişə çalışırdı ki, mən teatrin üstünə girim. İndiki İncə Sənət Universitetinə ora girim, məndən yaxşı, səndən yaxşı deyirdilər, aktor olar. Elə oldu ki, mən də bir il bu texnik sınavda Qara şəhərdə, indi maşallah şəhər olub, orada fəhlə işlədim. Sonra orada cəmaat çox əl çəkmədilər, direktorimiz var idi, familiyası Əliyev idi, yaxşı insandı. O həmişə mənə deyirdi, niyə institutda İncə Sənət, teatr institutda sənətlərimi vermişsən? Mən də topladım sənətlərimi, verdim.
66-cı ildə. Xoşbaxlıqdan həmin ildə qəbul olundum. İnan, mənim aləmdən çox mənim müəllimlərim sevindi. Məni təbrik elədilər. Mən 66-cı ildə mən Hava Mirza Əliyev adına teatr institutuna daxil oldum. 67-68-ci ildən bugünə kimi də bu musiqili komediya teatrında çalışmağa başladım. Əvvəl gözətçi vəzifəsində çalışdım, qapıda. Ondan sonra rejissor assistenti oldum. Ondan sonra yavaş yavaş artıq mən institut yox ya, teatrda sənətimi davam etdirdim. Orada mən Lütfəli Abdullayevlə görüşdüm. Nəsibə xanımla görüşdük, Şənsi Bədəlbəyli, Süleyman Ələsgərov bizim hörmətli bəstəkarımız baş dirijordu. Görüşdüm, baş rəssamımız Böyük Əmir Rizazadə xalq rəssamı. Çox insanlarla mən orada elə qapıdan ünsiyyət durdum. Bu gündəki mən yenə o teatrdayam, indi musiqili teatr adlanır. 50 ildən çoxdur ki, mən o teatrda çalışıram. Nuruz müəllim, sənətə gəlişinizə görə kimlərə borçlusunuz və kimlərə minnətdarlığınızı bildirmək istəyərdiniz? Yəni, sizin sənətə gəlişinizdə kimlərin daha çox önəmi olub? Yəni, kimlər daha çox üstünlük verib ki, məhz bu sənətdə olmalısınız? Mənə orta məktəbdə oxuyanda Cabbar Quliyev vardır, əməkdar rəssam. O, Faik Babayev, Qaşan müəllim vardır, onlar. Bunlar həmişə mənə deyirdilər ki, sən nə yaxşı aktör olarsan, teatr institutuna daxil ol filan ilə, Beşmən ilə, o da xoşbaxlıqdan ilə həmin il oldum. Ədil İskəndərov kimi dahi bir sənətkarın qarşısında imtihan vermək, İrzat Əhmasibin, Müxlis Cənizadənin, bunlar əlbəttə çətindir. Amma nəsə Allahdan mənə razı qaldılar və mən həmin ildə, 66-cı ildə mən teatr institutuna daxil oldum. Aktyorluq fakültəsinə, indiki İncəsənət Universitetinə. Bəli. Nuruz müəllim, nəyə qıcıqlanır? Ən çox əsəbləşdiyiniz nədir? Nəyə əsəbləşirsiniz? Bizən əsəbləşirəm hərdən, bu haqsızlıqlara əsəbləşirəm. Bizən heç nədən, bizən insanın qanını qaraltmağa, mən inanın bu dəqiqə 70-dən çox yaşım var, mən hələ bugünə qədər 20 il mən aktor torpasını da rəhbərliyə eləmişəm. Heç kimin qəlbinə dəyməmişəm. Hamısının işlərini düzüb qoşmuşam. Hamısına köməkliyə eləmişəm. Hamısına yardım eləmişəm. Bugün dəyənəm davam etdirirəm. Çünki bu mənim qanımda var. Talatlı gəncləri də çox sevmişəm. Həddən artıq çox sevmişəm. Çünki mən də gənc olanda mənə də acı günlərim də olub, şirin günlərim də olub. Mən teatra daxil olanda inanın ki, mən Lütfəli Abdullayev kimi, Nəsibə xanım kimi insanlara səcdə edirdim. Bəşir Səfəroğluna, Hacı Baba Bağırov, Siyahı, şimdi bunlar sonra gəldilər. Bu kalfeylər mən ünsiyyətdə olmaq elə bilirdim, ya Rəbbim, mən cənnət bağına düşmüşəm. Bunlar əl çatmaz bir zirvə idilər. Sevinərdik ki, bizi qulluğa göndərsinlər, ya bir şeyə göndərsinlər. Sevinə-sevinə qaçardıq ki, Lütfəli əmir bizi məni qulluğa göndərib. Nəsibə xanım mənə bura göndərib filan. Elə təzadüb oldu, bunlarla da sıx əlaqam oldu. Əmi deyirdi Lütfəli müəllimə. Nəsibə xanıma məmə deyirdim. Mən onun evində böyümüşəm, yaşadı olmuşam. Onunla qastrollarda olmuşam, səfərlərdə olmuşam. Amma heç vaxt mən acı günlərimi yadıma salmıram. Həmişə xoş günlərimlə danışıram. İnsanların mənə olan münasibətindən. Mən gəncə olanda da həmişə yaşlı insanlar oturub durardım. Yaşlı insanlar. Mən həmişə dostlarım deyir, sən niyə o yaşlı insanlar otursan? Deyirəm, onlar gələcəkdə mənə lazım olacaq. Onların obrazları mənə lazım olacaq. Onların indi məsləhətləri mənə lazımdır. Mən onlardan nəsə götürürəm. Doğrudan da indi onlar mənə həmişə köməyimdə durur. Əlimdən tutur. Bir kərə mən bir tamaşa Süleyman Ələsgərovun, İsim Əlikzadənin, Hərənin Öz Ulduzu tamaşası.
Ben bunu bir 600-700 defa tamaşanı oynamışım Musiqili Komediya Teatrında Kəlentər Kişi. Deməli orada bir obraz 80 yaşında bir kişidir. Mən də hələ cavanım. Deməli bunu mən necə oynayacağım? Buralarda bir yaşlı kişi gəlirdi. Mən başladım bununla əlaqə qurmağa. Bütün günüm oyuna keçirdi. Mən bütün ondan o danlıları, o yedişini, hərəkətini, danışığını, hamısını o qədər götürmüşdüm ki, hərdən danışan deyilə bilirdilər, deyilə o bulvara gələn kişi döyürsən, deyilə mənə, el oldu tamaşanı oynadım, dostlar həmən kino teatrı gətirdilər, o baxdı, baxanda gəldi mənə qürüm otanma, qucaqladı öpdü, deyilə, buna görə sən mənlə, dostluq edirdin, deyirəm, yox, mən sizinlə ömürlük dost olacağım. Çünki bu rolu siz mənə öyrətdiniz. Siz olmasaydınız, mən bəlkə də bu yaxşı alınmayacaqdım. Novruz məni, bax, indi gənclərimiz filmlər gedir, nə bilim, seriallar çəkdirirlər. İndi ki, gənc aktyorlarımızdan razısınızmı? Yəni, xoşunuz gəlirmi onların apardığı rollardan, apardığı istedadlarına razısınızmı? Mən, məsələn, hamısından yox. Amma istedadlı gənclərimiz çoxdur. Doğrudan var. Var. Məsələ, mən elə götürərəm İbrahim Çingizi. Mənim ən yaxın dostum Çingiz Əhmədovun oğlu. İndi cavandı, Rus dram teatrında çalışır. Dəhminə Zaurda Zaur oynayır. Onun o serialda yaratdığı o obraz, yəqin ki, bilirsiniz o vicdan haqqı serialına, onun gəlişi onun reytingini qaldırdı. İndi də Arbedə çəkilib seriya. Məsələ, ona mən baxmaqdan doymuram. O qədər talantlıdır, o qədər gözəl. Nə deyim, valla, ya aktor nəsli də belədir, amma yox, Allah taladan ona verilən bir vergidir. Mən həmişə belə gəncləri sevmişəm, elə bilmişəm, öz evladımdır. Bax, belə gənclərlə mən fəxr edirəm. Belə gənclərimiz var. Məsələ, teatrımızda da, məsələ, Əmrah Dadaşov var, İbrahim var, Səməd Xasiyev var. Məsələn, bunlar talantlı insanlardır. Mehriban Zaliyeva var, bunlar gənclər damısı. Elenora Mustafayeva var, bunlar. Məsələn, özlərini artıq xalqa sevdirə bilirlər. Deməli, istedadları var da. İstedadsız adam o vaxt Ədil İskəndərov deyirdi. Deyirdi, istedadı nə qədər boğsan, o xamırı deyir əlində sıxırsan, nə qədər sıxdıqca buralardan çıxır. O yenə çıxacaq. Məsələn, talansız insanlar da görürsən, deyir, dənizə atırsan, zir-zibil üzə çıxır, dalga vurur, atır qırağa. Amma ən bahalı şey atanda, qıçılca dənizin dibinə köçür, ona toxunmaq mümkün deyil. Sənət elədir. Sənəti nə qədər boğsan, bir o qədər də o insanda həvəs olacaq, daha da inkişaf edəcək. Amma mən teatrin üstünə daxil olanda, mən tələbə dostlarıma baxanda özüm huyxurdum, dedim, ilahi, bunlar aktyorlardır. Mən bunların yanında neyəcəm? Sən demə, bunlar o vaxt dərnəklərə gedirdilər. Məsələn, Lütfü Məmmədbəyovun dərnəyinə, Ağdadaş Qurbanovun, Asəb Manaflının dərnəyə gedib, bunlar pişmiş aktyorlardır. Bir gün Ədil İskəndərov, dedim Ədil müəllim, valla bunların yanında mən heç nə eləyə bilmirəm. Dedi, yox, qadam, onlar artıq bagacı budur. Onlardan aktyor olmayacaq. Bunlar dərnəkdən oynayıb. Amma sən, dedi, təzə gəlmişsən. Sənin aktor olacaq. Belə-belə, hələ o sağ olanda da bulvara çıxardıq Ədil müəllimlə. Zəng eləyirdim, Ədil müəllim çıxaq da bulvara. Hə, gəlirəm qadam. Gəzməyə xoşlayırdı dəniz qırağını. Orada deyirdi, deyirdi, yadındadır, belə bir söz deyirdi. İndi maşallah deyir, aktorsan, xalq sevir. Hicran tamaşasında dedi, səni nə qədər sevdi insanlar. Və ona görə mən müəllimlərimə borçluyam. Mənə sən yol göstərən insanlara borçluyam. Ta ayağımı dartanlardan yox. Sənət və səhnə Novruz müəllimə nə verib?
Valla hələ ki mənə heç nə verməyib. Amma mən bilsən səhnə ecazkardır. Səhnə çox ecazkardır. Səhnə fədai tələb eləyir. O vaxt biz səhniyə bir məbəd kimi baxırdıq da. Ona görə səhnə mənə bax bu gün xalq məhəbbəti verib. Səhniyə çıxışım alqışlarla qarşılanır, onu verib. Mən məsələn əməkdar artistəm, prezident mükafatçısıyam. Səhnə bunları mənə verib. Səhnə mənə verib ki, öz öyrəndiklərimi gənclərə öyrədim. Mən gənclərin vətənpərvərlik ruhunda tərbiyəsində də böyük xidmətlərim var. Elə gənc yoxdur ki, o gəlib ucqar bir yerdə mənə tapmaya, heç tanımıram, mənə məsləhət almaya və yaxud məndən bir şey tələb eləməyə, mən də çalışdığım qədər onların arzusunu yerinə yetirirəm. Namud qoymuram, bacardığım qədər. Noruz müəllim, siz sevən gənclərimizə, siz sevən Azərbaycan xalqına, Azərbaycandan kənarda olan insanlara nə demək istəyərdiniz? Mən onlara can sağlığı, uzun ömür arzulayardım. Bir məni sevənləri yox. Bütün sənə sevənləri, bütün Azərbaycan xalqını, dünyanın harasında olur olsun, hamısına mən can sağlığı, uzun ömür arzulayıram. İnanın, xaricdən də mənə məktublar gəlir, zənglər gəlir, verilişlərə gəlir. İrandan, Türkiyədən, hər yerdən. Mən onların hamısına can sağlığı, uzun ömür arzulayıram. Allah onları xoşbaxt eləsin, deyilim deməsinlər. Onun öndərimizin də bir sözü var deyə deyirdi. Hansı ölkədə olursan ol, unutma ki, sənin Azərbaycan adlı bir ölkən var. Yalnız Azərbaycanın xeyrini iş görün. Mən o gənclərimizə, çox bu dəqiqə bizim fədakar gənclərimiz var. Mən onların həmişə fəxr edirəm və bugün deyirəm. Çünki onların səsləri yuxarı tribunalardan gələndə, xaricdən gələndə, o mənim türk düşmanlarımızın qabağına çıxanda xaricdə, Azərbaycanı təmsil edəndə mən daha da fərəhlənirəm. Deyirəm, bax, deməli, Azərbaycanın gələcəyi etibar əllərdə olacaq. Gənclərimiz budur. Bu gənclər niyə sevməyəsən? Bu gənclərlə niyə fəxr eləməyəsən? İnsan özü üçün yaşamamalıdır. El eləməlidir ki, dünyadan gedəndən sonra da ona rəhmət oxusunlar. Necə mən bugün Nəsibə xanıma, Lütfəli Abdullayeva, Hacıbaba Bağırova, Siyavuş Aslana, ta kimlərə, Süleyman Ələsgərova, mən rəhmət oxuyuram. Dualar eləyirəm. Çünki mən bugün onların çörəyini yiyirəm. Ona görə mənim arzum budur gənclərimizə. Siz gəncsiniz. Gözəlsiniz. Allah sizi qorusun. Siz ki, 2-3 gündür mənimlə telefon əlaqəsi saxlayırsınız. Mən inanın ki, hər sizə yox deyəndə içimdə ağır çəkirdim ki, mən niyə yox dedim. Amma özünüz bildiniz ki, mən xəstəyəm. Evdə də ağır xəstəm var. Sağ ol. Amma siz məni tapdınız. Bak, gəldiniz. Deməli, siz inatkar gəncsiniz də. Dediyinizi eləyənsiniz. Ona görə də mən sizə bu işinizdə uğurlar arzulayıram. Bunu deməyə, onun rəhbərliyinə şəxsən öz adımdan dərin təşəkkürümü bildirirəm. Onlara can sağlığı arz edirəm ki, sizin kimi gənclər orada işləyir. Biz yaşlı sənətkarların nazına, kaprizinə dözürlər. İndi hər gənc bunu dözmür, ha. Amma bunu sən sənətini sevən insanlar, gənclər dözür. Bax, siz də onlardan birisiniz. Sizə dərin təşəkkürümü bildirirəm. Operator balamıza mən can sağlığı, uzun ömür arz edirəm ki, o da gəncdir. Bax, gəlib, bax, burada gördünüz, bir balaca problem oldu, amma həll olundu, hamısı getdi. Ona görə səbir hər şeyə üstün gəlir. Ona görə sənətdə həmişə, sən genişli yoxuşlu olur sənət yolu, daşlı olur, qumlu olur, asfalt olmur. Amma asfalt yola çıxmaq üçün səbir, dözüm,
Bak bunu arzuluyorum size. Ama böyle görürüm çok sizde var. Sağ ol mənim balam. Allah səni xoşbaxt eləsin. Çox sağ olun. Bax belə əziz və hörmətli izləyicilərimiz, qonaq saati verilişinin izləyiciləri. Bu günlük verilişim bu qədər. Mənim ən dəyərli verdiyim insanlardan biri də Novruz müəllim idi. Novruz müəllim də bizi çox gözəl qonaq dəvət etdi. Sağ olun. Gələn həftəyə yeni verilişimizlə. Sağ olun. Sağ olun.